Tehranın Azərbaycana qarşı təhdid və böhtan xarakterli kampaniyası davam edir. Hətta İranın Xarici İşlər Nazirinin bugünlərdə Azərbaycanlı həmkarı ilə telefon söhbəti zamanı iki ölkə arasında anlaşılmazlığın aradan qaldırılmalı və mehriban qonşuluğun bərpasının vacibliyinə dair pozitiv bəyanatları belə İranın isterikasına son qoya bilməyib. Görünür, Tehranda üzdə bir söz demək, reallıqda isə bunun əksini etməyi böyük diplomatik bacarıq hesab edirlər. Ancaq böyük diplomatiyada bu cür dırnaqarası xarici siyasətin necə adlandırıldığını hər kəs çox yaxşı bilir. Tehranın Azərbaycana qarşı təhdid dolu davranışları davam edir. Bu arada İranın baş prokuroru Cəfər Müntəzir İravana səfəri zamanı Azərbaycana ilham vuraraq ölkəsinin öz qonşuluğunda terror təhlükəsinə dözməyəcəyini bəyan edib. Təsəvvür edin ki, terrorizm və faşizmin baş kəndinə gidəsən və orada 30 ilə yaxın həmin terror və faşizmə məruz qalan Azərbaycanı qonşularına təhlükə yaratmaqda ittiham edəsən. Bax, bu siyasi əxlaqsızlığın ən pik həddi sayılmalıdır. Ümumiyyətlə, Tehran son günlər Azərbaycanla bağlı təzadlı siyasi xətt yürütməkdədir. Bir yandan balanslı siyasətdən, Azərbaycanla dostluqdan dəm vurulur, hətta yaxın günlərdə İranın Xarici İşlər Nazirinin Azərbaycana səfər edəcəyi bildirilir, digər yandan da heç bir diplomatik etkiya, qonşuluğa, siyasi mədəniyyətə sığmayan faktsız, əsassız ittihamlar səsləndirilir. Əgər ittiham eləməyə qalsa, İranın özünün həmin siyanist saydığı İsraillə 88-ci illərdə 5 milyard dollarlıq alveri var. 93-94-cü illərdə dəfələrlə mən dövlət xəttilə İranda həm Aslandüzdə, həm Parsabadda olmuşam. Parsabadda Azərbaycanlıların talan olunmuş əmlakları bazarda satırıldı, çox ucuz qiymətə. Hətta evlərin damlarını belə nömrələnmiş qaydada, daşların belə satırdı, mebeli, hər şeyi satırdılar. Ya onda heç bunların yadına düşmürdü ki, o Azərbaycan bizim qardaşımızı, din qardaşımızı. Yeri gəlmişkən, bu arada Türkiyənin Milli Kəşfiyyat Təşkilatı Van əyalətində polislə birgə keçirdiyi əməliyyat nəticəsində İrana məxsus casus şəbəkəsi aşkar edib. İran xüsusi xidmət orqanlarının 2 agenti də daxil olmaqla 8 nəfər saxlanılıb. Bu fakt özlüyündə mehriban qonşuluqdan, təhdiddən danışan İranın əslində öz qonşularına qarşı hansı mövqeydə olduğunu göstərir. Amma İrandan fərqli olaraq qonşularına xoş münasibət Azərbaycanın xarici siyasət prioritetləri sırasında olan vacib məqamlardan biridir. Azərbaycan Prezidenti İtaliyanın La Repubblica qəzetinə İranın son davranışlarına dair sualı cavablandırarkən bunları bir daha xatırladıb. Onu da qeyd edib ki, Azərbaycanın xarici siyasəti açıq, şəffaf və sabit, eyni zamanda da müstəqildir. Heç bir digər ölkə Azərbaycanın qərarlarına təsir edə bilməz və buna çalışmamalıdır da. Qərarlar burada, Bakıda verilir. Əgər kimsə süni bəhanələrlə Azərbaycanı nəyəsə məcbur etmək istəyirsə, bu düzgün yol deyil və əvvəlcədən boşa çıxmağa məhkumdur. Statın sonu. Bu təkcə Tehrana deyil, eyni zamanda 44 günlük vətən müharibəsinin ədalətli nəticələrindən narahat olan bəzi mərkəzlərə, erməni kartından yararlanmağa cəhd edən imperiya xislətli digərlərinə də açıq mətnlə ünvanlanan bir mesajdır. Odur ki, siyasi etika və normal məntiqdən kənar, özünün xarici kursunu siyasi halüsinasiyalar üzərində quranlar. Sadə dillə desək, abır həyalarını itirənlər anlamalıdırlar ki, Azərbaycanla bu cür davranışların heç bir perspektivi yoxdur. Vüqar Bektaş, ATV Xəbər.